Salam değerli Xural TV izleyicileri. Bu saatte bu beyanatı vermemi çok vacip hesab ettim. Bir neçə gün öncə həbs edilmiş jurnalist Xural TV'nin rəhbəri Əvəz Zeynalının xanımı Məlahət Zeynallı ilginç iddialar yayımlayıb. Belə ki, Məlahət xanım iddia edir ki, Əvəz Zeynallı ilə birlikdə həbs edilən vəkil Elçin Sadıqov azadlığa çıxacaq. Buna səbəb isə Baş Prokurorluğun İstintaq İdarəsində Elçin Sadıqovla 4 saatlik danışıqdan sonra Elçin Sadıqovun Əvəz Zeynallının əleyhinə ifadə verməsidir. Qeyd edək ki, artıq bu dəqiqələrdə vəkil Elçin Sadıqov Apellyasiya Məhkəməsindən ev dustaqlığına buraxılıb. Bu barədə çox düşündüm, fikirləşdim ki, bunu cəmiyyətə açıqlayım, yoxsa yox. Amma sonunda belə qərara gəldim ki, mütləq şəkildə bunu mən deməliyəm. Bildiyiniz kimi, Əvəz Zeynallı və vəkil Elçin Sadıqov bir həftə bundan əvvəl Baş Prokurorluğun İstintaq İdarəsi tərəfindən həbs olunub, saxlanılıb və Binəqədi Məhkəməsinin hökmü ilə həbs ediliblər. Hazırda Dövlət Təhlükəsizlik Xidmətində saxlanılırlar. Bugün aldığım məlumata görə dünənləri, deməli Əvəz Zeynallı, Elçin Sadıqov və Elnur Şükürov Baş Prokurorluğun İstintaq İdarəsində dindiriliblər və Baş Prokuror Mavini Elçin Məmmədov 4 saatdan çox idarədə olub və Elçin Sadıqovla danışıq aparıb. Danışığın da əsas məqsədi ondan ibarətdir ki, Elçin Sadıqov Əvəz Zeynalının üzünə dayansın, bütün ittihamları onun üzərinə atsın və bunun müqabilində Elçin Sadıqova ev tutsaqlığına buraxma icazəsi veriləcək. Yəni, bu şərt olaraq irəli sürülübdür. Və 4 saatlik danışıqdan sonra Elçin Sadıqov bu şərtlərlə razılaşıb. Yəni, o belə el dilində desək, Əvəz Zeynalın üzünə durmağa razılığını bildirib. Mən bilmirəm, insanları həbsdə saxlayıb, onları təhdid, təzyiq eləyərək nələrə əl atmalarına rəvac verirlər. Amma mənim təsəvvürümdə bunun qədər böyük alçaqlıq ola bilməz. Əvəz Zeynallı ilə vəkil Elçin Sadıqov illərin dostu idilər. İki dostu bir-birinin üzünə qoymaq və heç bir şey olmadan, yəni heç bir dəlil sübut olmadan. Belə çıxır ki, bunlar əldə, o necə deyərlər, fakt üzrə cinayət işi açılmışdı. Belə deyirdilər, bütün mətbuata da bu cür təqdim elədilər. Və məlum olur ki, heç bir fakt yoxdur və təbii ki, cinayət də yoxdur. Neyə bilərlər? Elçin Sadıqovu ancaq son variant kimi Elçin Sadıqovu onun üzünə durğuza bilərlər. Məsələ ondadır ki, Rasim Məmmədovla da vasitədən istifadə eləyiblər. Rasim Məmmədov həbsdədir. Əli qolu bağlıdır və ona da müəyyən şərtlər irəli sürülübdür. Necə olur ki, siz elə bir şeylə rastlaşmışsınızmı ki, məhkəmədə kimsə ifadə verir və o ifadədən prokurorluq tez dəstək alır, tez onu qeyd edir, hesabata salır və onu Əvəz Zeynallıya qarşı qaldırılmış cinayət işinə əlavə etmək üçün istifadə edir. Belə bir şey görmüşsünüzmü? Bir şey xatırladım ki, həm Rasim Məmmədov, həm Elçin Sadıqov həbsdədilər və Əvəz Zeynallının üzünə qoymaq o qədər onlar üçün hasant bir şeydir ki, yəni heç kəs garantiya vermir ki, bu adamlara təzyiq olmayıb. Mən yenə də buradan səslənirəm, öz xalqıma səslənirəm və bir daha bəyan edirəm ki, Əvəz Zeynallı ümumiyyətlə rüşvət məsələsində bu şərb böhtən xarakterli məsələnin içərisində yoxdur. Mən bilmirəm, Elçin Sadıqovu bunu əvvəlcədən oyuna salıblar, indi oyundan çıxartmaq istəyirlər, onu da bilmirəm. Ona görə də əvvəlcədən heç nə deyə bilmərəm. Mən bu ölkənin prezidentinə müraciət edirəm, çünki prezidentdən başqa hamı, necə deyərlər, öz bildiyini eləyir, böyük qruplaşmalar var və Əvəz Zeynallının həbsi də bu qruplaşmaların bir oyunudur. Və onlara elə gəlir ki, bu oyunda Elçini çıxardacaqlar və bütün ittihamlar Əvəz Zeynallının üzərində qalacaq. Ona qarşı qaldırılmış cinayət işi də 311-ci maddə 8 ildən 12 ilədək həbs cəzasını göstərir və Elçin Sadıqov ev dustaqlığına çıxartmaqla bütün ittihamlar Əvəz Zeynallının üzərində qalacaq və mən sadəcə vicdanım buna yol vermədi ki, mən öz həyat yoldaşımı müdafiə etməyim. Mən onun hansı işlərlə məşğul olduğu, bu xalq üçün hansı işləri gördüyünün şahidiyim. Biz bir yerdə çalışmışıq, biz bir yerdə mübarizə aparmışıq,
Dəfələrlə Əvəz Zeynalını müxtəlif ittihamlarla həbs etməyə çalışıblar. Çünki Əvəz Zeynalı tənqidçi jurnalistdir, araşdırmacı jurnalistdir. Və bu ölkənin rifahı naminə əlindən gələn bütün işləri görür, savadlı jurnalistdir. Ona görə də onun susturulması, əsas məqsəd Əvəz Zeynalının susturulması idi. Mən diqqəti bu məqama çatdırıram və xalqıma müraciət edirəm ki, xalqım öz iradəsini göstərsin. İctimai rəy çox əsasdır bu dəqiqələrdə. Çünki Elçin Sadıqov əgər sabah azadlığa buraxılacaqsa, deməli, Əvəz Zeynalı daha azadlığa buraxılmayacaq. Mən prezidentdən xahiş edirəm ki, bu məsələ ilə bağlı yenidən araşdırılma aparılsın, iş prokurorluqdan götürülsün. Çünki burada maraqlı tərəf prezident aparatının, hüquq şöbəsinin maraqları var. Ondan əlavə bir neçə məmur var ki, Əvəz Zeynalı onların adlarını hallandırıbdır, onların da maraqları var. Ona görə də bu iş mütləq baş prokurorluqdan götürülməlidir və başqa bir quruma həvalə olunmalıdır. Onlar daha obyektiv yanaşsınlar. Prezidentin əgər iradəsi olarsa, prezident əgər bunu istəyərsə, öz səlahiyyətlərindən istifadə edərsə, bu iş daha obyektiv araşdırıla bilər. Mən sadəcə istəmirəm ki, Azərbaycanın, necə deyərlər, özünü fədai eləyən bir oğlu heç bir şeydən namərd adamların qurbanı olsun. Mən onu istəmirəm. Mən inanıram ki, Əvəz Zeynalını sevənlər, onu daima izləyənlər də istəmirlər ki, bu məmləkətin bir oğlu da bu cür susturulsun və necə deyərlər, xərclənsin. Ona görə də həm ictimai dəstəyə ehtiyacım var, həm də təkcə mənim yox, Əvəz Zeynalının da ehtiyacı var və həm də prezidentin iradəsinə ehtiyacımız var ki, o öz səlahiyyətlərinə istifadə edib, bu məsələnin daha obyektiv işıqlandırılmasına, cəmiyyətə o necə ki qara piyar yayırlar, o piyarların söndürülməsinə, Əvəz Zeynalının azadlığa buraxılmasına kömək edib.